Neçəsindən? 18-i. Kosmetolog olmuşsun öncə? Əvvəllər olmuşdu. Ax, son qədər nə olmuş? 7-8 ay. Dodaqda biopolimer var. Dodaq eləmişəm mən, olar bir 2 il əvvəl. Biopolimer. 2 il. Normal gel eləmişdim, amma bura Süni məncə deyil. daşır. Yox, yox. Tamam. Onda dodağı əritmək lazımdır. Əgər təbiidirsə. Təbii. Sizdə birinci dodağı əritmək lazımdır. Başqa siz üzünüzə mən çox bir şey deyə bilərəm. Siz üzünüzə hansı effekt almaq Mən istəyirsiniz? sizin effekt almaq istəyirəm. Mənim effektim. Şey, o şey Instagramda olan effekti. Elə bu effekt. Ha, mənim effektim. Oo, mən pis nələr eləmişəm özümə. Yəni üzüm doludan ibarətdir. Ona görə də gərək çox yazın. Ona görə mən Full də face. gəldim ki, yavaş-yavaş. Full face. Amma görürsünüz məndə heç nə bilinmir. O qədər şey eləmişəm, amma heç nə bilinmir. Bəyənmirəm. Yəni mən elə hiss edirəm ki, heç nə bilinmir. Tamam, onda yazın. İncəlik var, yəni ağırlıq, Hə, çoxluq. yəni görürsünüz nə avalım çox abartıdır, nə yanağım abartıdır, nə dodaqlarım abartıdır. Mənim də cizgilərim incədir deyə mən bir dəfə 3-4 il bundan qabaq mənə elədilər buranı aktiv. Sərt avalını. Yəni bildiyiniz translate. Ha, ona görə də Mən heç getdim, sevmirəm. ərətdim, Buranı ərətdim. çox Çünki məndə zaten burada İtəldirlər. sümük var. Yəni buraya Düz oranı biraz ilkədir. Buranı eləyən olursan çox kobud kişi sifəti, Eyni. yəni maskulən üz gəlir. Ona görə də biz nə edirik? Bunları eləmirik. Tamam, mən yazıram sizə nə lazımdır. İndi